Xeyr, təşəkkür. Göstərir. Mənim takibim gör nə qədərdir. Səndə də sıfır göstərir. Nədir Aa, o? məndə də oldu. Səhvən vurdular. Başqa bir var. Və burada niyə elə göstərdi? Bilmirəm, o mənim günahım deyil ki. Qoy gəlin baxım. Deyir Kamildir. Ay uşaqlar, bizdə takib nə qədər göstərir? Aa, nə qəşəng hədiyyədir. 8 mart hədiyyəsi. Şükür ol, çox sağ ol. TikTok neçə gündür bu hədiyyəni məndən istəyir, heç kim atmır. Məndən də istəyir az atılır. Bu hədiyyə də Ay, Çox göstərir, hə. hə, yox, mənim günahım. Baxım görüm. Hə, 8 martdır da. Ay, Neçə məndən 150 dənə istəyirdi be. Amma tamamlandı da, yazıb. 500-lük gül. Başından gül tökülür elə qəşəng. Mənə heç nə gəlmir. Gözdə hədəfimi balaca hədəf qoyum. 300 jetonluq qoyuram, bəlkə atdılar. Qəşəng dənə. Viking qol mənə nə qədər atdı. Vardı da getdi. Bu da getdi, bizə heç kim heç nə atmayacaq. Qalarıq göz gözə, üz üzə. Getdi. Sıralamaya düşdüm. Şimdi necəsən ay Elçin? Şahiyə acından ölür, yoxdur şahiyə. Dinə xəstəxanadasın var. Şeydə dedi ilə. Dedim dəstəkçi. Semaşkada dedi ilə acından ölür vəziyyət. Mən görüb dəstəkçi deyir çıxıb gedəcək. Yox, dinə şahiyə həmən şahiyə deyir. Bu nə vaxt gəlməyidir şahiyə? Ay Günay, bayaq girdim, heç kim heç nə atmadı. Türk qızlar məni biabır elədi, çıxdım, getdim, bağladım. Mən ərə gedim bu il, sən də gör. Nəysə, Emil Elçin. Nə deyirsən? mənə? Deyir ki, sən mənə acılayırsan. Aha. Deyir, başladın dava eləməyə. Özü bax, özü mənə deyir ki, evdə qalmış, sonra nəysə. Bir dənə gül uşaqlar. Basit yəni. Zarafatsan deyir yəqin evdə qal. O zarafatsan deyir çox. Mənim xətrimə dəyir axı. Bir gün uşaqlar bir gün. Mənə xoşdur belə qalmaq. Mən də gedib evlənmək istəyirəm. Qalma. Mən də istəyirəm bir də yaxşı adam olsun, gedim evlənim də. Neynim də mən? Özüm mənə heç kim bəyənib sevə bilmirəm. Mənim Çox xoş xasiyyətim çox ağırdır. Ağır qızam. Mən niyə heç kim bəyənmirəm? Heç kim bəyənmirəm. Sən Əvvəldən belə bəyənmirsən. idim. Sən bəyənmirsən. Bu xasiyyətlə, bu dillə. Niyə ki? Mən avtobusda neçə dəfə görmüşəm, arvad çatıb əri döyüb, onu belə alıblar, saxlayıblar. Mənim hələ döymə fikrim yoxdur. İki qatımızdır uşaqlar, üç kişiyik. Üç dənə oğlan var, bir dənə Allahın çöpünü atmadılar. Müslümansan. Allah uzaq eləsin. Xoş gəldin. Uşaqlar iki qatdır, toy qız. Bilmirəm, demirəm takibim sıfır göstərir. Deyir ki, Şahiyə Havaşının dəstəkçisi var orada. Yenə şahiyə acından. Ay Günay, mənə heç kim heç nə atmır. Göz nəzər yeyib məni. Dəstəkçi. Hava dəstəkçi. Ay qız, tam deyə bildim ki, sözümü dedim deyim çıxdı getdi. Kəşfiyyat gəlib məndə. Ay qız, mənə Oyun bir... axırına qədər qalmış ki, at Sən məndən çox oynayırsan deyə ona görə gəlmir. Ay Günay, deyirəm yoxdur da dəstək. Deyir niyə gəlmədin? Deyirəm hara gəlim? Gəlim sıfırda qalım. Yenə sən kimləsə oynayırsan bir-birimizə. İndi İlahə ilə biraz oynayım gedərəm. Yoxdur məndə heç kim. Vallahi İlahə ilə 2-3 oyun oynayıram, çıxıb gedirəm. O gün də atdım onu getdim. Cadu olunub mənə. Video paylaş. Gəl dava eləyək paylaşaq. Canlı qalxsın. Mən sənə WhatsApp-da yazaram nə demənəm. Mən də sənə deyim. Gəl deyim sənə. Yox, başqa qırğın elə, dava elə. Deyinən ki, şeydir, nə bilim, nə üstü danışıq Allah. Deyinən restorana getdi, yeməyin pulunu vermədi belə Reynat. Xoş. Deyinən paltarımı alıb toydan qaytarmayıb, belə qırğın. Sonra mənə deyəcəklər ki, paltar oğrusu lazım deyil. Belə başqa dava olsun. Salam, xoş gəldin. Said Arhan Khan. Hello Said, hello. Min dəfə demişəm meyvəni həyətə aparmayın. Oturum yeyim də, aparıb qoyuram meyvəni həyətə soyuqda. Almanı dişlərim, dişlərim donur. İsti su koy üstünə. İstinəcək. Ya da İsti su vitamini öldürür axı. Onda kombin üstə bu. Deyir almaya bıçaq vursan vitamin qaçır. Nə bilim isti su vursan vitamin qaçır. Gərək yuyasan soyuq su ilə yeyəsən. Sözdür daha. Said Khan. Said Arhan Khan. Mən vəhşiyəm bəyəm hər şeyi dişləyim. Orada görək Müraq. Bir dənə gül uşaqlar, bir dənə gül. Van Rose, Van Rose, Van Şahi yazan. Yunan ve Sahira. Ben gel dedim de git boy mən çürütdü. Git boy. Emon, salam. Emon. Emon proqramını sildi mi? Niyə? Elə istədim. Kartdan götürmə də şey ilə. Bir sənə neynə? Onda təhlükəli olmur. Sildim. Pul atanda Emona. Niyə dəstək olmadı? Git boy. Bu da gəl. Git boy. Bir dənə dəstək oldu. Nastayak, xoş gəldin. Heç kim dəstək olmur. Git boy, thank you my friend. Niyə sildin? Yüklə indi tez ol. Ay Emon.